Pakistanın keçmiş baş naziri və Ədalət Hərəkatı partiyasının sədri İmran Xan 3 il müddətində azadlıqdan məhrum edilib. Bu barədə Dawn qəzeti məlumat yayıb. Sabit hökumət başçısı korrupsiyada təqsirli bilinib. Məhkəmənin qərarı ilə o 1209 dollar məbləğində cərimə ödəməlidir. Qəzetin məlumatına görə, məhkəmə zalına yalnız vəkillər buraxılıb. İcaz zamanı məhkəmə binası qarşısında əlavə polis qüvvələri növbətçilik edib. Qeyd edək ki, İmran Xan 2018-2022-ci illərdə Pakistanın baş naziri olub. 2022-ci ilin aprelində ona etimadsızlıq göstərilib və oktyabr ayında seçkidən kənarlaşdırılıb. Ardınca da 5 il müddətində dövlət vəzifəsində işləmək hüququndan məhrum edilib. 9 may 2023-cü ildə İmran Xan polis tərəfindən saxlanılıb. Ovə həyat yoldaşı Büşra bibi korrupsiyada və Əli Qadir Universitetinin yaradılmasında büdcədən 50 milyard Pakistan rupisi, təxminən 175 milyon dollar mənimsəmək üçün ailə fondunda olan Əli Qadir trustdan istifadə etməkdə ittiham olunurdular. Mayın 10-da məhkəmənin onu həbs etməsi ölkədə kütləvi etirazlara səbəb olub. Mayın 11-də həbsi qanunsuz elan edilib və keçmiş baş nazir zaminə buraxılıb. Aytən Babaşova, Gün TV